Güclü olmağımıza, mənə qarşı olduğuna baxmayaraq Allah rəhmət eləsin dedim. Ona görə ki... Ona görə ki, o bir sənətkar idi. Mən bu cavabınıza görə alqışlamaq istəyirəm sizi. Doğrudan biz... Mən bu sözü eşitdim, sizin açıqlamanızı eşitdim. Dedim, mən əbəs yerə bir xanımı, yəni sənətkar başqa tərəf, sizin sənətini sevirəm, bu başqadır. Bir də xanım olaraq sizi çox sevirəm. Dedim, mən əbəs yerə bu qədər o xanımı sevməmişəm. O xanımın böyük ürəyi var. Ən mənfi... Mənim üçün sənəti olan insan mənim üçün əl çatmazdı. Onun sənəti var və o sənəti layiqincə yaşadır, yaradır insanlar üçün, millət üçün, torpaq üçün, vətən üçün o sənəti yaşada bilir. Bəli, bəlkə bilməyən tamaşaçılar üçün istəyirəm, söyləyəm ki, söhbət mərhum sənətkarımız İlhamə xanım Quliyevadan gedir. Allah rəhmət eləsin və verilişlərin birində olub. Nasbəri xanım dedi ki, yaşanan hadisələri demolar çoxumuz bilir. Dün dedik ki, o sənətkardır, Allah ona rəhmət eləsin. Bəli. Və ən mənfi və müsbət cəhətim, mənfi və müsbət cəhətim? Mənfi cəhətim odur ki, ürəyimin o, necə deyərlər, yumuşaqlığından həmişə problem yaşayıram. Ömür boyu problem yaşayıram. Müsbət cəhətim, onu mən yox. Düşünürəm ki, insanlar desə özünüzdə daha yaxşı. Özünüzdə bəyəndiyiniz ən yaxşı? Özüm üçün bəyəndiyim heç nə yox. Boy? Heç nə? Allah! Bəli, təcrübələndin mi? Həqiqətən elədi. Məni sevindirən, mənim sevdiyim insanların yaşadığı xoşbəxtlik, gözəllik, xoş əhval, bunlardır. Mən ondan zövq alıram. Mən mətbəxtdə bir yeməyi hazırlayıram, gətirib süfrəmə düzürəm. Yemişəm o yeməkdən. Halal olsun. Əgər o yeməyi mənim masamda yiyirlərsə və tərifləyirlərsə ki, nə gözəldir filan, mən ondan heç dilimə də vurmuram. Amma o tərif məni yaşadır. Yəni, o insanları bəyəndirə bildiyim, məni təriflədikləri yox, bəyəndirə bildiyim yemək ki var, o məni yaşadır. Ondan əzə alıram. Biraz bundan öncə də söylədim də, çoxu fanatınızdır və biri var ki, kimsə kiməsə fanatlıq edib, amma bunu söyləmirlər. Bir də var, siz elə sənətkarsınız ki, siz o qədər sevilirsiniz ki, bugün belə hər kəs rahatlıqla nifirdə səsləndirir. Bu qədər fanatı olan bir sənətkar kimin fanatı olub, kimin pəstişarı olub? Allah razı olsun, hər birinizdən razı olsun. Mən bilmirəm, kiminsə fanatı olmuşam, amma Azərbaycan musiqisini bütün dünya musiqisindən çox sevmişəm. Onu bilirəm. Belə, o uşaq vaxtı güzgünün qarşısında dayanıb, əlinə bir şey götürüb, oxuyur kimsə kimə soxşadır özünü. Hadi edəm, belə olub da. Nasbər xanım, elə bir olub ki... Yox, elə olmuyor, Zaur. Mən sənə deyim, deməli, Allah bütün dünyasını dəyişən valideynlərə qəni-qəni rəhmət eləsin. Papa rəhmətli sazı basırdı sinəsinə evdə. Başlayırdı, çünki onlar məşqlər eləyirdilər evdə, balaban çalanı gəlirdi, nağara filan. O, evdə tək olanda sazı sinəsinə götürüb, onun bir sevdiyi həmişə bir qəzəli var, deyirdi, Hər qara zülfün əsiri olmaram, innən belə. Bu qəzəli. İndi aləm özgədir, xoş bir deyəm. Bunu papa oxuyanda, mən onu bilirəm ki, 3-4, uzağı 5 yaşında olmuşam da, yəni bu uşaq nə qanır ki, bu qəzəli desin. Belə divandan çıxıb əlimi qoymuşam atamın bu dizlərinə, Saz çalır, boylamı demişim, ən qəna dümbü nəsiri olmaram. Ona görə mənim adımı Əlqəla qoymuşlar. Sonra mən soruşurdum atamdan, uşaqlardan, bunlar mənə niyə Əlqəla deyir, əbələ, uşaqıydım. Mən hər qara zülfü nəsiri olmaram indən belə deyəndə, sən də göya o qəzəli demək istəyirsən. Çünki onu bilirəm ki, can atırdım oxuyum, baba nə oxuyurdu, çıxırdım, atamın çiyninə çıxırdım, saz çalırdı, qalxırdım yuxarı, onun oxuduqlarını oxuyurdum. Mən onu bilirəm ki, mənim idealım, mənim həyatda, necə deyimi,
Allahdan sonra mənim üçün ancaq atam və atamın sənəti olub. Allah rəhmət eləsin. O dilkeşi, muğamları, şahnazı, şuru, bu əçirazı, hər şeyi mənə körpəlikdəykən atam çalırdı, oxuyurdu, deyirdi, bala, bax ha, bu muğamdır, bu muğamdır. Biz elə öyrətdik. Ondan sonra mən sənətkar evində universitetə qəbul oldum. Allah can sağlığı verdi, Arif müəllimin dərsində oturdum bir neçə dəfə. Arif müəllim bir də bala, sən ged, sən hazır müğənnisən. Sən ged. Amma mənim idealım papam oldu. Atanız oldu. Allah rəhmət eləsin.